Hər şeyi bilə-bilə niyə danışmırsan Azada, niyə demirsən? Öz oğlunun həyatını niyə məhv eləyirsən? Sən öldürməm, sənə mən öldürmüşəm, mənə tutacaqlar. Sən öldürmüşsən, mən də bastırmışam. İkimiz bir yerdə eləmişik. Bayraq hala, niyə danışmırsan? Niyə heç nə edinirsən? Niyə mənim balalarımı bədbas edirsən, hə? Niyə mənim ailəmi dağıdırsan? Bir qadın serialı bu axşam saat 21:30-da.